İlk çağırışımı da elə ayın başlamamışdan öncə eləyirəm. Dəyərli izləyicim, bəyənməni paylaşmağı unutmayaq. Çünki yayımızın daha çox adama çatması üçün mütləq bəyənilib paylaşmağa ehtiyacı var. Eləcə də veriliş qurtarandan sonra verilişin altında yazılan kommentlər. Sən demə, bunlar özləri də yayımın daha çox yayılması üçün şərait yaradılmış. Buna görə də imkan dairəsində ilk kimin imkanı varsa Facebook'dan, Twitter'dən, Telegram'dan, Adnaklassnik'dən və digər sosial şəbəkələrdən kimin imkanı yoxdursa, burada deyilsə, sadəcə WhatsApp üzərindən öz məsləhət bildiyi 10 adama, 15 adama, 20 adama atıb və ona məsləhət görsün ki, bu verilişi bəyən, paylaş. Ola bilər ki, atdığın insanların içində kimsə bəyənməsin, yəni verilişi bəyənməsin. Söhbət o bu bəyənmədən getmir, like vurmaqdan getmir söhbət. Ola bilər Vüqar Tofiqoğlu'nu sevməsin və yaxud da Vüqar Tofiqoğlu'nun dedikləri eşitməkdən narahat olsun və yaxud da qorxsun. Hər cür insanlar var. Sadəcə tövsiyə eləyən ki, narahat olmayın. Siz bəyənsəz də, bəyənməsəz də sizi heç kəs müəyyənləşdirməyəcək. Yəni bəyənən adamı heç kəs müəyyənləşdirmir. Bilmirlər ki, bu bəyənməni vuran filan kəsdir. Gəlin gedək bunun yaxasına yapışaq. Belə bir şey yoxdur. Ona görə də heç kəs qorxmasın, narahat olmasın. Mən ölkədəyəm. Heç ara getməmişəm. Xaricdən danışmıram ki, kimsə qorxsun. Mən bunu danışıramsa, deməli, hökumət də mənim danışığımdan razıdır. Ona görə də xahiş edirəm, heç kəs heç nədən qorxub eləməsin. Biz ölkə mətbuatında dərc olunan materialları sadəcə sizin diqqətinizə çatdırırıq. Çünki ölkədə saytın sayı kifayət qədər çoxdur. Vətəndaşın imkanı yoxdur ki, bir-bir saytları oxusun, incələsin, oradan müəyyən bu mövzularla tanış olsun. Onun əvəzindən biz eləyirik. Biz nə edirik? Otururuq səhər tezdən düz saat 4-ün yarısına qədər 50-60-dan yuxarı saytı incələyirik. Hər sayta filan qədər vaxtlar gedir və oradan toplayırıq o materialları. Həmin materialları sonra mən sizin diqqətinizə çatdırıram. Yəni burada qeyri-adi bir şey olmur. Sadəcə Azərbaycan mətbuatına gedən bütün materialları mən sizin diqqətinizə çatdırıram. Buna görə də heç kəs nə narahat olmasın, nə də ehtiyat eləməsin. Bəyənməni paylaşmağa vursun. Məni sevsə də vursun, məni sevməsə də vursun. Çünki yayımızın daha çox adama çatması qaldırdığımız problemlərin daha tez çözülməsinə gətirib çıxardır. Yəni bunu hər kəs də bilməlidir. Bir neçə kəlmə, bir neçə gündür bu Rusiyada, Ukrayna-Rusiya arasında bilirsiniz, çox ciddi qarşılıqlı bir hücum olur. Həm Rusiya Ukraynaya, Ukrayna Rusiyaya. Dünən yox, sırağa gün deyəsən, Ukraynalılar dron vasitəsilə Rusiyaya hücum elədilər. Nəticədə Rusiyanın 5 böyük şəhərində aerodromlar məhv edildi. Nəticədə 40-dan yuxarı həm hərbi sursat daşıyan təyyarələr məhv edildi Ukrayna ordusu tərəfindən və bu gün alınan məlumata görə artıq 12 ya 14-ə yaxın təyyarə də bu gün vurulubdur. Yəni Rusların kifayət qədər həm helikopterləri vuruldu, həm tankları vuruldu minlərlə və indi artıq başlayıblar aerodromlardan Rusiyanın hərbi təyyarələrini və hərbi təyyarələrə dəstək verən təyyarələrini yavaş-yavaş sıradan çıxartmağa. Bu ciddi bir itkidir, çox ciddi bir itkidir. Məsələn, xərclənilən pulla vurulan zərəri müqayisə eləyəndə həqiqətən də adam dəhşətə gəlir. Qalım ki, xərclənilibdir 10 milyon, 20 milyon üst-üstə həmin bu dronların 450-dən yuxarı dronun hazırlanmasına, amma vurulan zərər təxminən 2 milyarddan yuxarıdır. Bu çox ciddi bir şeydir. Yəni müharibə artıq yavaş-yavaş dostlar bu fazıya keçir. Yəni birazdan sadəcə olaraq operatorlar bir-biri ilə savaşacaqdır. Yəni əskərə ehtiyac qalmayacaqdır. Operator oturacaq bir kompüterin arxasında, dronları qaldıracaqlar, ağıllı dronlardır və görməklə əvvəlki dronlar məsələn koordinatla gedirdi. İndi yeni istehsal olunan dronlar, mən deyim ki dostlar, bunlar artıq görməklədir, yəni kamera ilədir. Artıq dron özü uçur, ona verilən koordinatları gedib gözü ilə görür, görəndən sonra həmin obyekti vurur. Yəni bu da o deməkdir ki, irəliləyən aylarda Rusiya-Ukrayna arasında edəcək, dünyanın başqa ölkələr arasında gedən müharibələr bu cür olacaqdır. Əskərə ehtiyac qalmayacaqdır. Dronlar qaldırılacaqdır, pilotsuz aparatlar qaldırılacaqdır və bir nəfər operator tərəfindən idarə olunaraq milyardlarla zərər qonşu ölkəyə vurulacaqdır. Əslində bütün insanlıq bunu anlamalıdır. Əgər onlar həqiqətən insandırlarsa,
bunu anlamalıdırlar ki, bunu eləmək yanlışdır. Çünki həm dünyanı zəhərləyirlər, həm ekologiyanı zəhərləyirlər, həm insanları qətl edirlər və nəticədə də bütün dünya, insanlıq, bəşəriyyət uduzur burada. Hansısa bir əbləhin, belə deyək, kaprizi üzündən. Hə, mən bu günləri bu kaprizdən mən istəyirəm ki, bunu eləyəm, bunu eləmək üçün də əlimdən gələn nə var, onu eləyəcəm deyib, hücum edir qonşu ölkəyə və bəşəriyyətə kifayət qədər ciddi zərər vururlar. Həmin o şeylərin aparılması dostlar çox maraqlıdır. Mən Zelenskinin bir şeyi vardı, paylaşımı vardı. Deyirdi ki, Zelenski deyir ki, tamamilə parlaq bir nəticə əldə etdik. Ukraynanın öz uğurudur. Yəni burada hər kəs deyir ki, Ukraynanın bu əməliyyatı keçirtmək gücü yoxdur. Bu sadəcə Amerikanın mütəxəssisləri. Təbii ki, Amerika mütəxəssisləri %100 oradadılar. Yəni bunu hətta Ukrayna özü desə ki, bizim uğurdur, yenə də məncə səhv deyirlər. Çünki Amerika Birləşmiş Ştatlarından gələn, eləcə dünyanın müxtəlif ölkələrindən Ukraynaya dəstək verən mütəxəssislər bu günlərin silahlı qüvvələrdə Ukraynaya ciddi şəkildə dəstək verirlər. Planlaşdırmanın başlanmasından effektiv həyata keçirilməsinə qədər 1 il, 6 ay və 9 gün. Yəni bu plan 1 il, 6 ay ərzində həyata keçirilibdir, əvvəlcədən hazırlanıbdır. Çünki Rusiyada o sərhəddə həmin o taxta yeşiklərin içərisində dronları, 400-dən yuxarı dronu keçirmək üçün kimlərsə satın alınmalı idi, kimlərsə şantaj olunmalı idi, kimlərsə ortadan götürülməli idi ki, Ukrayna bu planı həyata keçirdə bilsin. Vladimir Zelenski Rusiya aerodromlarına kütləvi PUA hücumu və 40-dan çox strateji avia daşıyıcısının məhvinə səbəb olan hörümçək toru əməliyyatı haqqında bunları demişdi. Əməliyyatımız ən geniş miqyaslı əməliyyatdır. Əməliyyata hazırlaşan adamlarımız vaxtında Rusiya ərazisindən çıxarılıbdır. Nəzərə alsaq ki, Ukrayna əhalisi ilə Rusiya əhalisi arasında olan evlilik bağlılıqlarının sayı təxminən 7 milyondur. Yəni 7 milyon xaxol qız və yaxud da oğlan, 7 milyon Rus xaxol qız, Rus oğlan və yaxud da Rus qızla ailə həyatı qurubdur. Yəni bunlardan törənənlər metistdirlər, belə deyək, Ukrayna ilə Rusun qarışığından əmələ gəlir. Bunların da təbii ki, içərisində Ukraynaya xidmət edənlər olacaqdır. Eləcə də Ukraynada yaşayan Rus alanlar da Ruslara işləyəcək. Bu təbiidir. Agent şəbəkəsinin formalaşdırılması üçün bu cür o bağlardan mütləq şəkildə istifadə olunur. Görünür, Zelenski də bu məsələdə ciddi şəkildə yararlanmağı bacarıbdır. İndi hər şeyi deyə bilmərik. Amma bunlar Ukraynanın tarix dərsliklərinə mütləq yer alacaq addımlardır. Ukrayna özünü müdafiə edir və tamamilə haqlıdır. Biz Rusiyaya bu müharibəni dayandırmaq ehtiyacını hiss etdirmək üçün hər şeyi edirik. Bu müharibəni Rusiya başladı. Rusiya buna son verməlidir. Ukrayna bunun üçün hər şey eləyəcək deyə Zelenski bir açıqlama verir. Xatırlayırsınızsa bir neçə ay bundan öncə mən bu dron istehsalı ilə bağlı sizi məlumatlandırmışdım. Demişdim ki, Ukrayna ilə Rusiyanın rahat şəkildə müharibə aparması üçün, yəni Rusiyaya ki, həm Amerikanı, həm Qərb dövlətlərini, həm Avropa dövlətlərini təhdid edirdi ki, siz pul verirsiniz, silah verirsiniz, neyinirsiniz. Bunun müqabilində də mən sizə hücum eləyəcəyəm. Təhdid edirdi. Burada nə eləməli idilər? Burada Amerika Birləşmiş Ştatları, eləcə də Avropa ölkələri elə bir şərait yaratmalı idilər ki, Ukrayna özü o istehsalla məşğul olsun ki, nəticədə Rusiyanı vuran bu dronlardır, bu insansız hava araçlarıdır, eləcə də uzaq mənzilli raketlərdir. Bunların hamısı Ukraynada istehsal olunur. Xatırlayırsınız, mən bunu təxminən bir ay zad ola verilişlərində geniş şəkildə bunu mən şərh eləmişdim ki, yəni müharibə aparmaq istəyən adamlar təbii ki, həm logistikanı nəzərə almalıdırlar. Çünki Ukraynaya bir silahın, bir raketin daşınması kifayət qədər ciddi bir xərc aparır. Çünki onlar xüsusi avadanlıqlar vasitəsilə Ukraynaya gətirilir. Amma biri də var ki, Ukraynada həmin istehsalın olunması üçün yaxşı bir şərait yaratır. Ukraynada kifayət qədər zavod var, fabrik var və onları restavrasiya edib və yaxud da onların növünü dəyişib yeni orada silah istehsalı üçün müəyyən zavodlar, fabriklər düzəltmək olar. Və bunu da uzun müddətdir ki, oyalaya Rusiyanı bu danışıqlar masasında oturmaq adı altında oyalaya gətirə bir yerə çatdırdılar ki, artıq Ukrayna nə elədi? Başladı özü həm raket istehsalına, həm dron istehsalına,
həm də insansız hava araçları istehsalına. Və bunu da Türkiyə ilə elədi. Çox maraqlıdır ki, Türkiyə ilə elədi. İndi yeni bir məlumat yayılıb dostlar. Hatırlayırsınız, istəyirəm bir haşiyə çıxam. Fransa gəmisi, mən biləni Qaradənizdə idi, haradaydı? Fransa gəmisi Türk dronları tərəfindən mühasirəyə alınmışdı. Kütləvi dron deməli, hücum eləmişdi gəmiyə və gəminin ekipajı belə bir informasiya vermişdi ki, nə baş verdiyindən biz xəbər tuta bilmədik. Bütün bizim deməli aparaturamız hamısı söndürüldü. Nələrsə tərəfindən. Bu əslində o kütləvi dronların gəminin üstü mobilyansinə üzük qaşı kimi alması ilə bağlı idi. Yəni nə qədər çox dronun olarsa, bir o qədər çox rahat şəkildə hücum edib dağıntı eləmə imkanın var. Təbii ki, bunu da pulla alacaq qədər imkan lazımdır. Məsələn, tutam ki, İran bu materiallər deyilir, Muravey motosikletlər. İran dronları təxminən 15-20 min dollara başa gəlir bir dron. Kamikadze dronlardır. Bu dronlar əsasən hazırlanır motosiklet motorlarından. Ona görə məsələn Rusiya onu İrandan alıb Ukraynaya göndərəndə hər kəs bilirdi ki, dron gəlir. Çünki onun səsi o qədər yuxarıdır ki, Muravey eşidənlər bilirlər də, Muraveylərin səsi həddən çox olur. Yəni İran ucuz Kustarlı yolundan bu Muraveyləri düzəldirdi ki, dronları ki, kamikadze kimi istifadə edə bilsinlər. Həm minimum xərc qoysunlar, amma maksimum zərər versinlər. Ukrayna da bu addımı attı dostlar. Ukrayna özündə bu şeyləri istehsal eləməklə əslində ciddi şəkildə bir ilkə imza atdılar. Və başladılar raket və dron istehsalına. Və həmin vaxtı dedilər ki, ay ərzində təxminən 2000-ə yaxın dron istehsal eləyəcək. Ukrayna deyir da, ay ərzində 2000. Hətta mən o vaxt belə açıqlama vermişdim ki, bunu ilə vuranda gəlir təxminən 24 minə yaxın dron eləyir və 24 min dron da ciddi bir dağıntıya səbəb olacaq bir gücə sahibdir. 24 min dron. Bu nə deməkdir? Hərəsi bir obyekt dağıda bilsə, yaxud da 50% bir obyekt dağıda bu 12 min obyekt deməkdir. Yəni ciddi bir rəqamdır. Amma indi bugün Ukraynanın açıqladığı yeni bir rəqam var. Ukrayna PUA sənayesini yeni səviyyəyə qaldırıb və havada, yerdə, suda innovativ həllər hazırlayıb. Hazırda Ukrayna müdafiə sənayesi ildə, dostlar fikir verin ha, bu katastrofdur, bu dəhşətli bir rəqəmdir. Bu artıq bilmirəm, həqiqətən mi bunu istehsal edəcəklər bu rəqəmi, yoxsa Rusiyanı qorxutmaq üçün ortalığa atılan bir rəqəmdir. Əgər bu rəqəm gerçək bir rəqəmdirsə, bu müharibə çox ciddi fəsadlar törədəcəkdir. Hazırda Ukrayna müdafiə sənayesi ildə 10 milyon müxtəlif pilotsuz təyyarə istehsal edə bilir deyə açıqlama veriblər. Bunu Singapurda keçirilən Singapurla Dialoq Təhlükəsizlik Forumunda Ukrayna Müdafiə Nazirinin müavini Aleksandr Kazenko deyib. Onun sözlərinə görə Ukrayna pilotsuz təyyarə operatorlarının hər gün qazandıqları təcrübəni nəzərə alaraq bu silahların istifadəsinə dair doktrinal dəyişikliklər yazır. Kazenko qeyd edib ki, ümumilikdə pilotsuz təyyarələr cəbhədəki işin 80%-ni görən, yəni müharibənin 80%-ni görən dronlardır. Qurum rəsmisi beynəlxalq müdafiə şirkətlərinin Ukraynanın müdafiə sənayesi ilə əməkdaşlıq etməsini, xüsusilə istehsalın maliyyələşdirməsini, birgə müəssisələrin yaradılması və təcrübə mübadiləsini təklif edib deyə məlumatda bildirilir. Yəni artıq əgər Ukrayna bir ay içərisində 10 milyona yaxın dron istehsal eləmək gücünə sahib olacaqsa, açığı mən bunu inanmadım bu məlumata. Çünki bu daha çox qorxuducu məlumatdır. Biraz inandırıcı görsəm, amma hər şey ola bilər. Çünki bütün dünya Rusiyanı çöktürmək istəyir və çöktürmək istəyən dünya da əlavə milyardlarla kənardan pul xərcləmək əvəzinə nə etməlidir? Daxili istehsala güc verməlidir və Ukraynanı bu məsələdə, bu sahədə ciddi şəkildə irəli götürməlidir. Mən hesab edirəm ki, ildə 10 milyon, əstəğfurullah, mən ayda deyirəm, ildə 10 milyon. Hesab edirəm ki, bu rəqəmin, belə ciddi bir rəqəmin açıqlanması Rusiyanı danışıqlar masasına oturtmaq üçün nəzərdə tutun. Çünki 10 milyon ciddi bir rəqəmdir il üçün. Yəni çox ciddi bir rəqəmdir və siz təsəvvür edin ki, bu 10 milyon drondan
en azından 1 milyonu istifadə olunarsa, yəni 10% belə hədəfə çatarsa, baxın görün hansı fəsadlar törədilə bilər. Yəni çox ciddi şeylər gedir ortalıqda dostlar. Çox ciddi. Yəni çox təəssüf ki, nə Rusiya bunu anlamaq istəmir, nə də Ukrayna bunu anlamaq istəmir. Ola bilsin ki, Ukrayna haqlıdır bu məsələdə. Ola bilsin yox, ümumiyyətcə Ukrayna haqlıdır. Amma bunu Rusiya anlamalıdır ki, zaman-zaman Rusiyanı belə çox ciddi zərərə uğradacaqlar. Yəni 40 təyyarə və bu gün də 12 ya 14 təyyarənin vurulması bu artıq 60-a yaxın təyyarənin sıradan çıxarılması deməkdir. Bu cəmi bir hücuma əldə olunan nəticədir. Əgər bu nəticə mütəmadi olaraq davam eləyərsə, çox maraqlıdır ki, Ukrayna ordusu nəinki 1000 kilometr, artıq 4000 kilometrə qədər Rusiya ərazisinə çox rahat şəkildə soxula bilir. Əslində Zelenskinin ki bu açıqlaması var ki, biz taxta yeşiklər içərisində keçirtdik və sonradan adamlarımızı oradan çıxartdıq. Əslində bu da ona hesablanır ki, yəni Rusiyada mənim adamlarımı axtarma. Amma Ukrayna kəşfiyyatına Rusiyada işləyən kifayət qədər en qədər adamlar var. Rusiya nifrət edən Rusun özü belə Ukraynaya işləyə bilər. Və Rusiya bunu anlamalıdır. Putin niyə belə eləyir dostlar? Mənim fikrimcə nədir? Niyə danışıqlar masasına gəlmir və özünü lotu kimi aparır? Yəni mən sökərəm, mən dağıdaram, mən heç kəsdən qorxmuram. Əslində bu onun daha çox qorxduğunu göstərir. Putin həddən az çox qorxur. Və o özünü bəzi zəhərsiz heyvanlar var dostlar. Onların zəhəri yoxdur, amma təhlükə hiss elədiyi yoxdur. Onlar rəngin dəyişə bilirlər. Rəngin dəyişəndə yəni özünü zəhərli kimi göstərə bilirlər. O rəng, zəhər rəngi var. O rəng əgər heyvanda varsa, digər heyvanlar ona yaxınlaşmırlar. Çünki elə hesab edirlər ki, o zəhərlidir. Yəni onun zəhəri ona toxunarsa onu öldürər. Putin bu günlərim artıq bu vəziyyətə düşüb. Həmin heyvanlar kimi özünü sadəcə zəhərli göstərməyə çalışır. Amma əslində Putinin getdikcə zəhəri azalmaq arzudur. Çünki bunun zəhər dişini çəkiblər. Buna imkan vermirlər ki, bu diş atıb kimisə sanca bilsin. Bu baxımdan Putin bir blef eləyir, bir kələk gəlir. Bu blef kələk nədir dostlar? Özünü güclü göstərməyə çalışır ki, danışıqlar masasına razılıq verəndə artıq əli dolu gəlib o masada otura bilsin. Amma artıq dünya bunu anlayır. Hər kəs bunu görür. Baxın, Almaniyanın yeni kansleri nə dedi? Dedi, bir yeni müharibə modelinə keçməliyik artıq. Yəni biz müharibəyə hazırlaşmalıyıq. Eləcə də Polşa eyni sözü deyir. Eləcə də Fransa eyni sözü deyir. Eləcə də İngiltərə eyni sözü deyir. Artıq Rusiya dünya üçün bir təhdid dövləti deyil. Yəni bunlar bunu artıq anlayırlar. Çünki niyə? Bunu o qədər mizdədilər ki, mizdədilər bunu çıxasına göstərən bunun nəyi var axı? Nüvədən başqa ha. Bunun nə gücü var? Baxdılar, gördülər ki, qardaş, dünya meydan oxuyan bir dövlətin gücü sadəcə dilindəymiş. Əməlində yox, sözdə. Və bunu tanıdılar. Tanıyandan sonra artıq Putinin ipinin eşilmə vaxtı çatıb deyə qərarı verdilər.